Tərəkəmə çərşənbəsi 5-ci Beynəlxalq Folklor Festivalının açılışını eləyirik. Tədbirdə Axtırayın icra hakimiyyətinin adından iştirak edirəm. Çox sağ olun, uğur olsun, festivalımıza uğurlar arz edirəm. Sağ olun. Quzuçuyam, quzu məndə, yığıb törtərəm səndə. Ay alacaq tatlıdır, yaylığın qaldı məndə. Naxçıvandan, Zəngəzir koridorundan, Qarabağ bütün şəhirlərini gəzib, sonra Asya'ya gəlməyi bizə nasıl? Hamıya minnettarlık ediyorum.